73 gün keçmişdi. Biz Orxan nəşəyin gətirdiyi Füzuli rayonunda. İnanırsınız, Or Orxan çürüməmişdi. Hamı belə bəlkə də şoka düşmüşdü ki, insan 73 gün qalar, nə vəziyyətlərdə, harda. Hamı deyirdi ki, orada bəlkə Orxan 2 gündür şəhid olmuşdu. 2 günü şəhidin oxşuyurdu. gəldi və oturdu stolda yemək də yemədi heç nə. Telefona baxdı, bir az fikrə getdi, elə bir kimsə bir 10 dəqiqə danışmadı, heç bir söz danışmadı. Birdən belə başını qaldırdı ki, ata mən görmüşəm şəhid tabutlar. Görən o bir dənəcə məqsimət olar. Bundan sonra söz tapa bilmədim. Valla bəlkə də hiss edirdi o şəhid olacağını. Sentyabr ayının 26-sında 7-8 dərəcələrdə qaranlıq vaxtı idi demək olar, yağış yağırdı deməkdir. Bir dənə zəhk vurdu. Mən çox zəhk vururdum. Prostay telefon var idi onda. Yəni ki, nasaz vəziyyətdə idi. Zəhk vururdum, zəhk çatmırdı. Zəhk vururdum, zəhk çatmırdı. Hətta həmin 7-8 dərəcələrində zəhk vurdu. Mən çox narahat idim. Bilmirdim ta doğrusu hardadır bu da heç. Hə, zəhk vurdu. Salam ata necəsən? Orxan sağ ol. Orxan sən nə edirsən? J səs kəsildi həmin vaxt. J söz deyə bilmədi heç nə. Set olmadığına görə elə bir ki sözü yarımçıq qaldı. Bir neçə dəfə mən yığdımcək çatmadı telefonuna. 15-20 dəqiqədən sonra bir də zəhc vurdu özü. Təxminən 15-20 dəqiqədən sonra az danışdıq. Sonra set kəsildi. Ən axırıncı dəfə onu bir də öprəm Ruje nəsə deyildi ta öpürəm ata. Ruje bəcədə nəsə deyildi. Ruje set kəsildi, əlaqəmiz kəsildi tamam. Vəsü. Sonra mənə dedilər ki, Orxan Ermən postunu götürəndən sonra 1 36 38 saat keçib götürüblər bir neçə postu. Tək Orxan yoxda döyüş yoldaşları ilə bir yerdə böyük qəhrəmanlıqlar eləyiblər. Nə qədər ermənləri həqiqi mənada məhv eliyiblər. Çox ermənləri bir neçə saat döyüşəndən sonra öz dostlarımla yoldaşlarımla hamsi bir yerdə şəhid olmuşdu. Biz Orxan'ın nəişini Füzuli rayonuna götürəndə orada gətirmişdilər. Şəhidin qardaşı ordaydı. Orxanla bir döyüşdə olan şəhidin qardaşı. O dedi məndən danışmışdı qardaşım. Bu öz igitliklərindən danışırdı. Nə bir də bir söz deyildi ki, orada həmin vaxtı bu bunlar ən axırıncı döyüş saatlarında, demək olar ki silah sursatları da azalırmış güllə də bax belə bir şeylər. Ən postda ən gərgin yerdə Orxanla Ermən gəlib üzbəyüz. Yəni ki silahdan istifadə eləmək olmuyub da. Əlbəyəğə Əl olublar. Orxan da çinindən yaralı olduğu üçün ola bilər ki, qüvvətini itiribmiş də bir azcə qan tök gedibmiş nə. Həmin o şəhidi, şəhid şəhid qardaşına dediyi sözə görə ki, Orxan başından sol əlindən kaskasını çıxartdı, and içirlər ki, kaskayla Ermənnini öldürdü orada. Başından deyir, yıxdı yerə, deyir başından, başından kaskayla. Sonra gördülər, saxlaya bilmirlər, Orxanın 2 dənə ayağından güllə vurmuşdular. Və sağ hissəsindən belə 5 sm, 10 sm təxmini bir-birindən fərqli yerlərdə. Biz Orxan orada yıxılanda bir dən də sinəsindən vurmuşdular, orada şəhid olmuşdu. Təmin postda, Ermən postunda şəhid olmuşdu. 73 gün keçmişdi. Biz Orxan nəşin gətirdik Füzuli rayonuna. İnanırsınız, Orxan çürüməmişdi. Orda məsciddə axuntlar yudu, kəfən nədi, hər bir şey elədi. Hardan güllə yaraları demişdi, bilinirdi. Hamı belə bəlkə də şoka düşmüşdü ki, insan 73 gün qalar nə vəziyyətlərdə, harda, amma vallahi çürüməmişdir Orxan. Hamı deyirdi ki, orada bəlkə Orxan 2 gündür şəhid olubdu, 2 günün şəhidin oxşuyur bu. Çürüməmişdir Orxan. Mən Orxana demişdim ki, Orxan, müharibə başlayanda get, sən gələndə mən qurban kəsərəm. Bircə Sağ salamat gəlin. Necə bicə bu döyüşümüzdə uduzmayın da. Çünki biz uduzmuşduq. Hər yerdə başımız aşağı idi. Düzdü. Orxanım şəhid oldu. Allah şəhidlərimizə rəhmət eləsin. Mən sözümün üstündə durdum. Şəhidimizi gətirəndə qurbanımı kəsdim mən. Həyatımda qurbanımı kəsdim ki, mən söz vermişdim. Mən şəhidim oğlum üçün qurban kəsəcəm. Amma deməmişdim şəhidim üçün. Demişdim sən gələndə mən qurban kəsərəm ta üzr istirəm şəhid kimi ya sağ kimi deməmişdim. Demişdim eviməsən gələndə. O da şükür Allahə ki, alnı açıq, şərəfcəsinə, şərəfli döyüş yolu keçdi, şəhid oldu. Mən sözüm üstündə durdum, qurbanımı kəsdim şəhidim gələndə. Dekabr ayının 9-unda Orxan dəfn edildi Şəhidlər xiyabanında Daşkəsən rayonunda. Allahdan bütün şəhid qardaşlarımıza, şəhid balalarımıza, hamısına Allahdan necə deyim? E, rəhmət diləyirəm. Hamısının qəbrini nurla dolsun. Allah hamısına rəhmət eləsin. Allah bütün qazilərimizə can sağlamlığı versin. Orxan mənim əziz stəhli balam oldu. O çox igid, qəhrəman oğlan idi. Orxan hərbiyə çox meylli uşaq idi. O, məblim, o vətənnə çox sevən, igi Orxan haqqında şey demək olar. Amma danışmaq çox çətindir Orxan haqqında. Həmid də, Orxan da, ikisi də əm oğludur. Tutmuş şəhidlərimizə Allah rəhmət eləsin. Amma Orxan da mənim balam inanmazdım belə olsun. Mən bu 2 ayda, yəni inanmadım Orxan şəhid olar. Heç kim deyirdi, amma mən inanmırdım. Yəni qəbul etmək istəmirdim ki, Orxan şəhid olub da. Indi belə qismət imiş. Ondan da alınanın şəhidlik yazılıbdı. Başımız sağ olsun. Vətən sağ olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bunlar canlarını qurban verib torpaqlarımız uğrunda. Cənab prezidentimizə də təşəkkür edirik ki, bu şəhidlərimizə qiymət verir. Orxanla həqiqətən, yəni bugünkündə tək Orxanla yox, əm oğlu, bütün şəhidlərimizlə, bütün qazilərimizlə fəxr edirəm. Yəni Orxan tam fərqlənən bir uşaq idi evimizdə də həqiqətən, evimizdə, qohumla, yəni dostlar arasında yəni tamamilə fərqlənən bir insan olub. Yəni o Həqiqətən böyük qardaşım da var. O onun da yəni bilmirəm, siçmək olmaz. Yəni o onun da çox idi, amma ən çox mərcan yanlarda. Hara gedərdim, yəni ataya da vurğulayardı ki, telefona ata Fəridə müvafiq ol, ata yəni belə elə Fəridə hər düz şərait qur. Bugünkü gündə Orxan gəldi. O insan heç vaxt heç kimin xətirinə dəyməyib. Həqiqətən bu belədir ha. Birəsən Elə bil ki, dünya qəhrəman kimi doğulub, qəhrəman kimi də həyatını başa vurdu. Şəhidlər heç vaxt ölmür bala. Şəhid o bizdən ötürül şəhid oldu. Dövlətimizdən ötürül, torpağımızın bütövlüyündən ötürül şəhid oldu. Bütün şəhidlərin hamısı bizim balamızdır. Biz şəhidlərin başına and düşməliyik. Şəhidlərlə, şəhidlərimizlə fəxr edirik ki, Dövlətimiz, hökumətimizlən ötürür. Torpaq bütövlüyümüzdən ötürür, getdi canını fəda etdi. Eşq olsun. Biz hər şeyin ona halal eləmişik. Bütün qonum, qonşu, tanıyan, bilən, sinif yoldaşlarına qədər hamını halallıq verib. MÜZİK